Hər il 28 sentyabr Ümumdünya quduzluq xəstəliyi ilə mübarizə günü kimi qeyd olunur. Quduzluq virus mənşəli ölümcül infeksiya xəstəliyidir. Bu infeksiya növü ilə demək olar ki, bütün növ ev və kənd təsərrüfatı heyvanları, vəhişi heyvanlar, həmçinin insanlar yoluxurlar. Virus xəstə heyvanların tüpürcəyi ilə ifraz olunduğundan, xəstəlik daha çox quduz heyvanların dişləməsi nəticəsində baş verir. İnsanlar arasında yoluxmanın 99 faizi quduz itlərin dişləməsi ilə baş versə də, bəzi hallarda insan bədənindəki zədələnmiş nahiyə Xəstə heyvanın ağız suyunun təması da yoluxmaya səbəb olur. Hər il bu xəstəlikdən 70.000-ə yaxın insan dünyasını dəyişir və çox təəssüflə qeyd etdim ki, bunun ən böyük hissəsi uşaqların payına düşür. Uşaqlarla daim bu xəstəlik haqqında maarifləndirmə işləri və bu xəstəliyin nə dərəcədə təhlükəli olması haqqında uşaqlara bunu izah etmək ən başlıcısı da heyvanları peyvəndləməyə çağırmalıyıq. Çünki heyvanlar peyvəndlənməsi hər birimizin işidir. Deyərdim ki, fəxr etməliyik ki, bizim heyvanımız artıq peyvənd almışdır. Quduzluğa biz yalnız peyvəndləməklə, bir-birimizlə əməkdaşlıq etməklə, maarifləndirməklə biz quduzluğa son qoya bilərik. Xəstəliyin inkubasiya dövrü dişləyən heyvanın növü, virusun daxil olma nahiyəsi, immun sistemi və digər amillərdən asılı olaraq 10 gündən 3-4 aya qədər, bəzən isə 1 ilədək davam edə bilər. Xəstə və ya xəstəliyə şübhəli heyvanlar tərəfindən dişləmə zamanı dərhal tibb müəssisəsinə müraciət edilməlidir. Zədəli nahiyə intensiv olaraq sabunlu və ya təmiz su ilə dərindən və yaxşı yuyulmalıdır. Dişləyən heyvan bəlli olduğu halda onun izolyasiya edilərək 2 həftə müddətində baytar həkimin nəzarəti altında saxlanması dişlənən insanların xəstəliyə görə peyvəndlənmə prosedurunun həyata keçirilməsində vacib hesab olunur. Ümumiyyətlə quduzluqdan qorunmaq üçün heyvan alqısaqısı yalnız baytar həkimin nəzarəti altında həyata keçirilməlidir. Ev heyvanları dövrü olaraq peyvəndlənməlidir. Sahibsiz heyvanlarla təmasa yol verilməməlidir. Heyvanlar tərəfindən dişlənmə, həmçinin dəri və ya selikli qişalardakı zədələrin heyvanın ağız suyu ilə təması zamanı dərhal tibb müəssisəsinə müraciət edilməlidir. Quduzluğun diaqnostikası ölkədə yalnız ə, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun mərkəzi baytarlıq laboratoriyasında aparılır. Burda hər iki metodla, yəni polimeraz zəncirvari Metodla eyni zamanda immunoflörisens reaksiyası vasitəsilə aparılır. Bütün e, e, apardığımız metodlar Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının təlimatına əsasən aparılır. Xəstəliyin yəni vacibliyini nəzərə alaraq çox qısa müddət ərzində artıq biz nəticələri aidiyyəti üzrə göndərə bilərik. Onu da qeyd etmək istəyirəm ki, mərkəzi baytarlıq laboratoriyası 2-ci biotəhlükəsiz səviyyəsinə uyğun təsis edilmişdir və onun əsas fəaliyyət istiqamətləri Heyvan xəstəliklərinin diaqnostikasıdır. Buradə loji müayinələr, bakteriyoloji müayinələr, dərsooloji müayinələr, molekulyar genetik müayinələr, e, kimyatoksikoloji e, müayinələr daxildir. Bunun layihəsi Mərkəzi Baytarlıq Laboratoriyası mobil səhra laboratoriyası ilə də təmin edilib. Laboratoriya ölkədə epidemioloji və epizootik sabitliyin qorunması üçün bütün zəruri avadanlıq, vasitə və peşəkar kadrlarla təmin olunub. Respublikanın istənilən ərazisinə ezam olunma və qısa zaman ərzində müayinələrə həyata keçirə bilər. Belə ki, ölkə ərazisində xəstəlik yolovlanması baş verdiyi təqdirdə hadisə yerindən operativ şəkildə nümunələr götürülərək bu laboratoriyada 2-3 saat ərzində xəstəlik naşarlanması mümkündür